Azərbaycan məktəblərində son zəng qeyd olunur. Bu il 11-ci sinifi 91 mindən çox şagird bitirir. 2021-2022-ci tədris ilində Respublikanın ümumtəhsil məktəblərinin 9-cu siniflərini 133422 şagird, 11-ci siniflərini 91188 şagird bitirir. Bu barədə Təhsil Nazirliyinə məlumat verilib. Bildirilib ki, 9-cu sinifi bitirənlərdən 61400 nəfəri qız, 72022 nəfəri oğlan, 11-ci sinifi bitirənlərdən 42005 nəfəri qız, 49183 nəfəri isə oğlandı. 2021-2022-ci tədris ilində Respublika üzrə ümumtəhsil məktəblərində fəaliyyət göstərən 5896 məktəbə hazırlıq qrupunu 100529 nəfər uşaq başa vurub. Bu tədrisi bilirsiniz ki, pandemiyadan sonra bizim o çətin dövrdən sonra başladığımız tədris idi. Yadınızdadırsa tədris biraz gec başladı. Düşünürəm ki, o düz qərar idi. Və ən vacibi biz tədris ilini ötən 2 ildən fərqli olaraq arası kəsilmədən davamlı olaraq təmin edə bildik. Baxmayaraq ki, hələ də 2-ci yarımın əvvəlinə qədər yoluxma sayıları yuxarı idi. Düşünürəm ki, bu dövrdə təhsil sisteminin davamlılığını təmin etmək ən böyük buyurun uğuru sayıla bilər. Eyni zamanda mən təbii ki, Təhsil Nazirliyi olaraq bu işi görən ən vacib olan müəllimlərimizə dərin təşəkkürümü bildirirəm.